Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Miss Millennium gözəli Validə Abbasova yay tətilini Yunanistanda keçirib. Bir az axşam Aza istinadən xəbər verir ki, keçmiş model gəzinti fotolarını Instagramda izləyiciləriyle bölüşüb. Abbasovanın formada qalması isə izləyicilərinin diqqətini çəkib. Onlar modelə bununla bağlı suallar ünvanlayıblar. Validənin istirahat fotolarını təqdim edirik. Çox gözəl belə davam etdi.